Sübh tezdən yığışan insanların məqsədi birdir, Şuşaya yola düşmək. Zaman irəliyib yol qısaldıqca ilk reysin sərnişinlərinin həyəcanı da artır. Kimi bunaqla bənzər məkanı ilk dəfə görəcək, kimisi də uşaqlığını keçirdiyi torpağa ayaq basmaqla illərin həsrətinə son qoyacaq. Məkan başına çatmağa az qalmış, o sarı simə toxunan anlar da yaxınlaşır. Şuşa alınandan sonra çox həvəslə gözləyirdik. Qismət bugün imiş. Bugün də indi ailəmlə gedirəm Şuşanı ziyarət eləməyə. Evimizə gəlib qismət olsa, indi evimizə baxacağım, evimizi görəcəm. Şuşaya mənim bağlılığım, uşaqlığımdır, gəncliyimdir. Evimiz üçün çox darıxıram, gedirəm evimizi görüm, ata yurdumu görüm. Ülkər İsmailova əslən Şuşalı olmasa da həyat yoldaşından haqqında eşitdiyi, oxuduğu, amma görmədiyi Şuşaya səfər etdiyini deyir. Bir ayrı xoşbəxt anlar yaşadığını dilə gətirərək. İnşallah ki, Cıdır düzünə getməyi çox istəyərdim və inşallah ki, gedib gəzəcəm oranda. Oranın havası, mənzərəsi, yəni bütün fəsillərdə bildiyim qədər gözəldir. Nəhayət Qarabağ torpağındayıq. Şuşaya çata-çatda. Hamının ürəyi döyünür. Hazırlıqlar artır. Kimi şəkil çəkmək üçün telefonunu sazlayır, kimi də özünü səhmana salır. Bir sözlə, Şuşa həsrəti bitməkdədir. Elə Şuşa torpağına ayaq basar basmaz, hər kəs bir tərəfə üz tutur. Şəkil çəkdirən kim, təəssüratlarını görüntülü danışıqla ailəsinə çatdıran kim. Çox gözəl mənzərəsi var buranın. Həqiqətən də bura gəlib gəzməyə, görməyə dəyər. Bütün rayonları gəzmişəm, bir neçə ölkələrdə də olmuşam. Amma bura kimi gözəl bir məkan deyək, gözəl bir rayon deyək, hələ də görməmişəm. Hər yeri çox gözəldir, yəni hər zərrəsi çox gözəldir. Nəinki onu, məsələn, bölgələrə ayırmaq, hər biri gözəldir, dəyərlidir, bizim üçün əzizdir. Səfərdən, Şuşanı gəzib dolaşmaqdan doymasalar da artıq geri qayıtmaq vaxtıdır. Ziyarətçilər indi daha həyəcanlıdır. Çünki keçirdikləri bir neçə saatlıq təəssüratla dolub daşırlar. Birgə gördükləri, yaşadıqları hissləri doğmaları ilə bölüşmək var irəlidə. Ülviyə Kamran, Rizvan Əkbərli, İTV Xəbər.